Avtomobil yollarının qardan buzdan təmizlənməsi üçün Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən tədbirlər planı hazırlanıb. Agentliyin mərkəz aparatında və Respublikanın avtomobil yollarına, həmçinin Bakı şəhər yollarına və yol qurğularına xidmət edən idarə və müəssisələrdə qərargah yaradılıb və sutqalıq növbətçilik təşkil edilib. Agentliyin tabeliyində olan bütün məhdud məsuliyyətli cəmiyyətlərin xidmət etdikləri avtomobil yollarının payız-qış mövsümünə hazırlıq, həmçinin qış mövsümündə Bakı şəhərinin yollarında enişli, yoxuşlu və sərt döngələrə malik 30 marşrut üzrə qardan buzdan təmizlənməsi üçün tədbirlər planları təsdiq edilib. Bakı şəhər icra hakimiyyəti ilə birgə fəaliyyət barədə razılıq əldə olunub. Həmin razılığa əsasən Böyükçor yol qovşağı 20 yanvar dairəsi Bayraq meydanından başlayaraq bütün şəhər ətrafı yollar Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi, şəhər daxili avtomobil yolları isə Bakı şəhər icra hakimiyyəti tərəfindən qardan buzdan təmizlənəcək. Bakı şəhərində 257 maşın mexanizmlərin qış mövsümündə işləməsi üçün saz vəziyyətə gətirilib, yanacaq sürtkü materialları ehtiyat yaradılıb, sürüşməyə qarşı zəncirlər alınıb. Respublikanın avtomobil yollarına xidmət göstərilməsi üçün də 700 maşın mexanizm hazır vəziyyətə gətirilib. Bundan başqa mövsümdə tələb olunan miqdarda qum və texniki duz ehtiyatının toplanması işləri aparılıb. Mailiyi böyük olan sahələrə və sərt bölgələrə səpilməsi üçün nəzərdə tutulmuş qum və duz qarışığından ibarət ehtiyatlar yığılıb. Təkcə paytaxt yollarında buzla mübarizə məqsədi ilə 1890 ton duz ehtiyatı yaradılıb, bu işlərə ümumilikdə 1100 nəfər işçi cəlb edilməsi nəzərdə tutulub. Eyni zamanda qış mövsümündə yollarda işləyən işçilərin isti paltar, ayaqqabı və digər zəruri əşyalarla təmin edilməsi və qızılma məntəqələrinin yaradılması təşkil edilib. Payız qış mövsümünə hazırlıq məqsədi ilə Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən körpülərin, yol nişanlarının, yol avadanlıqlarının və siqnal dirəklərinin texniki vəziyyətinə baxış keçirilmiş və mövcud nöqsanların aradan qaldırılması, həmçinin avtomobil yollarının cari təmiri, su ötürücü borların giriş-çıxış hissələrinin və küvetlərin təmizlənməsi işləri aparılıb.